Türkiyədə 1 may zəhmətkeşlər günü ilə əlaqədar etiraz və kütləvi mitinglər keçirilir. Türkiyə Komünist Partiyasının üzvləri Taksim Meydanı yaxınlığında etiraz aksiyası keçirmək istəyiblər. 25 nəfərli qrup Cumhuriyyət abidəsinə doğru qaçmağa başlayıb. Polis etirazçı qrupa müdaxilə etməyə çalışıb. Çevik polis qüvvələri də köməyə gəliblər. Etirazçılar əraziyən uzaqlaşdırılıb. Beşiktaş ərazisində də polis etirazçıların qarşısını kəsib. Xeyli sayda etirazçı saxlanılıb. Taksim ərazisində gərginlik davam edir. Thank you.